Deməli, bugün mən sizə uşaqlar açılıb qatlanma ilə bağlı belə bir sual modelini izah edəcəm. Bu, hardasa imtihanı 4-5 dəfə artıq düşüb. Bunun sualın şərtini birinci başa düşmək lazımdır. Deyir ki, aşağıdakı şəkilə əsasən, belə bir şəkil verir sizə. Deyir, şəkil əvvəlcə 1 üzrə qatlanır, açılır. Yəni, bu 1 üzrə qatlanıb, açılır. Sonra 2 üzrə qatlanıb, açılır. Qatlanıb, açılmaq o deməkdir ki, bu 1-in sol tərəfində olanın, mən sağa doğru qatlayanda bu eyni ilə gəlir düşür bura. Bu olur 1 üzrə qatlanma. Sonra isə bizə deyir ki, 2 üzrə qatlayın bunu. 2-nin sol tərəfində olan bir dama da gəlir düşür bura. Bu olur 2 üzrə qatlanma. Deməli, 1 üzrə qatlanma və 2 üzrə qatlanma etməklə biz bu şəkili həll edəcəyik və testin cavabını tapacaq. Burada müəyyən qanun uyğunluğu var. Deməli, şərtdə deyir ki, əgər 2 dənə A xana üst-üstə düşərsə, A qalır. Yəni, siz onu sözlə yazırsınız. A ilə A üst-üstə düşəndə A qalır. Deyir ki, 2 qara üst-üstə düşəndə ikisi də A qalır. Yəni, qara ilə qara üst-üstə düşəndə A olur. Deyir, xanalardan biri A, digəri qara olanda isə biri A, digəri qara olanda isə hər ikisi qara olur. Bu qaydanı tətbiq eləməklə indi biz bu testi həll edəcəyik. Nəyə görə? Baxaq indi. Bunu bura qatlayanda qara ilə ağ üst-üstə düşdüyü üçün bu avtomatik qara olacaq. Ağı qaranın üzərinə qatlayanda ağ ilə qara üst-üstə düşəndə qara olur. Bu da avtomatik qara olacaq. Qara ilə ağ üst-üstə düşdüyü üçün bu da qaralanacaq. Ağ ilə ağ üst-üstə düşdüyü üçün heç nə olmayacaq. Qara ilə qara üst-üstə düşdüyü üçün bunlar ikisi də ağ olacaq. Bunu sözlə yazırıq ki, ağ. Ağ ilə də ağ üst-üstə düşdüyü üçün ağ qalacaq. Bu oldu bir üzrə qatlanma. Bir üzrə qatlanma. Bu qaldı yerində. İndi 2 üzrə qatlanmanı tətbiq eləməliyik biz. 2 üzrə qatlayanda bayaq izah elədim. Bu, bunun üzərinə düşür. Qara ilə ağ üst-üstə düşdüyü üçün bu avtomatik qara olacaq. Ağ ilə qara üst-üstə düşdüyü üçün bu qara olacaq. Qara ilə ağ üst-üstə düşdüyü üçün qara olacaq. Ağ ilə ağ üst-üstə düşdüyü üçün ağ olacaq. Ağ ilə ağ üst-üstə düşdüyü üçün ağ olacaq. Ağ ilə qara üst-üstə düşdüyü üçün qara olacaq. Buldu misalın həlli qaydası. İndi həmişə bizdə axırda şərtdə soruşur ki, qara xanaların ümumi sayı nəyə bərabərdir? İndi biz burada qara xanaları sayacaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 və 11. Bunun düzgün cavabı olur 11. Bu qədər sadə.